Azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həlli üçün Prezidentin sərəncamı ilə yaradılmış əlaqələndirmə qərargahının video formatda 1-ci iclası keçirilib. Prezident administrasiyasının və qərargahın rəhbəri Samir Nuriyev azad olunmuş ərazilərdə bərpa və quruculuq işləri ilə bağlı mühüm istiqamətlərin müəyyənləşdirildiyini deyib. Bildirib ki, Ermənistan işğal müddətində şəhər və kəndləri yerlə yekisən edib. Bu da böyük miqyasda planlaşdırma və bərpa işlərinin həyata keçirilməsini edir. İcrasda minalardan təmizləmə, azad edilmiş ərazilərin 2021-2025-ci illər üzrə bərpası və dayanıqlı inkişafı dövlət proqramının hazırlanması istiqamətində görülən işlər, keçmiş məcburi köçkünlərin öz yurdlarına qayıdışı, Qarabağda enerji təminatı və xüsusilə də yaşıl enerji məsələləri, şəhərsalma, nəqliyyat rabitə infrastrukturunun qurulması və digər istiqamətlərdə görülən işlər üzrə tapşırıqlar verilib.